Salam dəyərli dostlar və məni daimi izləyənlər. Yenə də evinizdə hazırlaya biləcəyiniz asan, tez və ləzzətli reseptləri paylaşmaq üçün sizinləyəm. Və günün ilk yeməyi ləziz bir toyuq haşlaması. Ardıca əsas yeməyimiz toyuq şnitzel. Amma elə-belə yox, ləzzətli bir sousu ilə. Yanında qarnir, salam və kartoflu qraten olacaq. Və sonunda şirniyyatımız uşaqdan böyüyə hər kəsin sevəcəyi marshmallow. Hə, hazırsanız, gəlin, yaxın oturun, başlayaq. Dəyərli dostlar, ilk öncə başlayırıq nədən? Əlbəttə ki, şirniyyatdan marshmallow hazırlayacaq bugün. Uşaqların ən çox sevdiyi şirniyyatlardan biridir. Bunu hardan bilirəm? Çünki özümü də bilirsiniz ki, uşaqları var və hər kəs bunu sevir. Yəni, istər oğlan uşaq olsun, istər qız uşaq olsun, fərq etmir. Onun üçün bugün evdə, ev şəraitində necə marshmallow hazırlamaq lazımdır, bunu göstərəcəm isə əlbəttə ki, bildiyiniz ərzaqlardan. Və ilk öncə nə edirik biz dostlar? Yəni, bu marshmallowdan biraz kənardadır. Haşlama hazırlayacaq, bilirsiniz ki, bugün sulu yeməyimiz odur. Toyuq bud ətlərini qoydum burada suda, ilk öncə bişsin. Hər zaman bilirsiniz ki, yenə də üzərindən keçmək istəyirəm ki, ümumiyyətlə, toyuq bişirdiyim zaman, əgər kənd çolpası deyilsə, kənd məhsulu deyilsə, ilk öncə bir burun bişirib suyunu atıram, ikinci burun olan suyu istifadə edirəm. Bu, hər zaman elədiyim bir məsələdir. Bunun üçün siz də yadda saxlayın. Bütün o pisliklər, kəf, məhv, bütün suyundan çıxır gedir. Və başlayaq marshmallowdan. Marshmallow üçün nə lazımdır, dostlar? İlk öncə bizə jelatin lazımdır. Burada 30 qram jelatinimiz var. Yəni, dükanda, hər böyük marketdə satılır. Yəni, bitki jelatini var, heyvansal var, bir də bitkisəl var. Bitkisəl olaraq çalışın, istifadə edin ki, ən gözəli də olur. 100 mg suyumuz var burada, soyuq su. Bunu xüsusən də üzərini vurğulayayım. Soyuq su ilə jelatinimizi ıslatdıq. Köməkçi qaşıq götürən və spatula götürən ilk öncə jelatinimizi burada yaxşıca soyuq suda qarışdırırıq. Qoyuruq kənarda. Öz növbəsini gözləsin. 100 mg-dan 30 qram jelatinimizi qoyduq kənarda. İndi nə edirik? Şərbət hazırlayırıq. Şərbət deyəndə ki, karamel hazırlayırıq. Karamel üçün də 250 qram burada şəkər tozu var. Bunu əlavə edirəm qabın içinə. Yenə də 100 mg suyumuz var. Bunu da əlavə edirəm qabın içinə. Və bir yemək qaşığı limon suyu əlavə edirəm qabımızın içinə. Qabımızın altını vam alovda açıram. Yavaş-yavaş şəkər suyla başlasın əriməyə və yavaş-yavaş qaynamağa. Bu olana qədər biz neyiniyik? Boşlayamayaq əlbəttə ki. Bizim burada belə bir qəlbimiz var. Bu qəlbin içində formalaşdıracaq hazırladığımız marshmallow-u. Bunun üçün də belə bir yağ götürürük. Bir salfet vasitəsilə, kağız vasitəsilə bütün formanın hər bir tərəfinə gələcək şəkildə yağlayırıq. Çox deyil, gördüyünüz kimi azacıq, sadəcə olaraq bir qat yağ olsun deyə hər bir tərəfini yağladıq. Əla, qəlbimiz də hazırdır. Qoyaq bir kənarda öz növbəsini gözləsin. Artıq şərbətimiz görürsünüz, yavaş-yavaş qaynara düşdü. Spatula vasitəsilə, köməkçi qaşıq vasitəsilə şəkəri içində əridirik və tam 10 dəqiqə bu məqamdan sonra şərbətimizi qaynadırıq. Görürsünüz, şərbət tam 10 dəqiqə burada qaynadı və şəffaf halı aldı. Və nə edirik? Şərbətimizi alırıq kənara, yanımıza daha doğrusu. Burada artıq bizi mikser gözləyir, qabımız gözləyir və jelatinimiz gözləyir. Öncədən ıslatdığımız qaynar şərbətinin içində ilk öncə 30 qram, 100 mg su ilə əritdiyimiz jelatini qabın içinə əlavə edirik bu şəkildə. Və spatula vasitəsilə jelatinimizi burada əridirik. Qarışdırırıq ki, isti şərbətinin içində jelatinimiz ərisin. İlk öncə bu cür yaxşıca qarışdırırıq. Artıq jelatinimiz bir balaca əriyəndən sonra sıra gəldi çatdı bunu yaxşıca mikserlə çırpmağa. Bunun üçün də qabımızı alırıq yanımıza.
boşaldırıq isti jelatinimizi. Mikser artıq yanımda və yavaş-yavaş bunu mikserinə başlayırıq sürəti yüksəldə-yüksəldə çırpmağa. Təxminən bir 10 dəqiqə çırptıqdan sonra görürsünüz bu cür bir bəmbəyaz, ağappaq bir qarışım əldə elədiyi və bu qarışımı ilk başda neynirik, bu cür bir yarısını qəlbimizə boşaldırıq. İkinci yarısını əllə rəngləndirmək istəyirsinizsə, bu cür bir armudu stəkan. Vişnə suyu var, yəni sırf xalis vişnə suyu götürdüm və yenə də çırpırıq. İkinci qarışımız da hazırdır, bunu da əlavə edirik. İstəsəz zigzag və formasında, istəsəz birbaşa üzərinə bu cür əlavə edirik ki, rəngli gözəl bir, iki rəngdə bir marshmallow əldə edəcəyik. Görürsünüz, heç bir rəngləndiricidən istifadə etmədən sırf albalı suyu ilə çox gözəl bir qarışım əldə elədim və bunu göndəririk soyuducuya. Ta bizim verilik bitənə qədər orada özün tutsun, ən sonda da çıxardıb və nə olduğunu göstərəcək sizə. Sıra gəldi, çatdı bizim xaşlamanı bitirməyə. Artıq burada gördüyünüz kimi suyum qaynadı. Yaxşıca bunu tam olaraq altını bağlayıram və bu suyu dediyim kimi tam süzürəm. Heç bir şey saxlamadan. Hər könül coşur önündə. Toyuqları gördüyünüz kimi yaxşıca yaxaladıq, suyunu süzdüm və ikinci dəfə suyunu doldururuq və ikinci dəfə bir burun qaynadırıq. Toyuqlarımızı yenə də qoyuruq ocağın üzərinə və bir burun qeyd etdiyim kimi qaynadırıq. Tavamızı ocağa qoyaq, altını vamalovda açaq. Yavaş-yavaş tavamız burada isinsin. Kərəyağımızı soyuducudan götürək. Əlbəttə ki, kərəyağı bu cür yeməklərdə olmazsa olmazdı, xüsusən də ləzzətli kərəyağı olması vacibdir. Kərəyağımızı bir az kəsib tavamıza buraxırıq ki, orada yavaş-yavaş əriməyə başlasın. Əla. Əlbəttə ki, bir balca bitki yağı ki, kərəyağımız yanmasın. Və digər ingredientləri yavaş-yavaş hazırlayaq. Burada sarımsağımız var, kökümüz var, kartofumuz var. Kökün ikilisini sürkəcdən keçirəcəm. Bu cür bir xırda gözdən. Yavaş-yavaş yağımız orada əriyənə qədər bu işləri tamamlaya bilərik. Siz də əgər mənim kimi sos, haşlama kimi yeməkləri sevirsinizsə, xüsusən də toyuq sosu çox sevirəm və çox da ləzzətli olur mənim reseptimdən toyuq sosu. Yəni, bunu hazırlamışam. Yəni, orada da bilirsiniz ki, yəni, bir balaca fərqli ingredientlər istifadə olunur. Pomidor istifadə olunur, bilirsiniz. Məncə, bu qədər bəs eləyəcək. Bu kökü daha sonra istifadə edərik. Soğanı da eyni qaydada bir ədəd kifayət eləyəcək. Sürkəçdən keçiririk. Sarımsağı da bir diş kifayət eləyəcək. Onu da eyni qaydada sürkəçdən keçirdik. Və bütün bu sürkəçdən keçirdiyimiz ərzaqları göndəririk bizim kərəyağımızla, bitki yağımızın içinə. Ki burada yavaş-yavaş qovrulsun. Sarımsaq soğanımızı və kökümüzü burada yavaş-yavaş kərəyağ bitki yağında qovurana qədər İlk öncə mən sizə nə demək istəyirəm dostlar? Bilirsiniz ki, bu toyuğu ilk öncə mən həmişə aldığım zaman tükandan xüsusən də yuyuram. Qəşəncə də yuyuram və sirkəli suda saxlayıram. Yəni bunu hər halda məni izləyən, sosial mediadan izləyən
adamlar, yani bizim ümumiyyətlə evin abu havasını bilən adamlar bilirlər ki, yani biz həm hər zaman evdə bu prosesi edirik. İstər ətlə olsun, istər toyuqla olsun. Yani bunu ilk öncə yaxşıca yuyuruq və bütün o qanı çıxsın içindən. Bir balaca sirkəli sudan çox deyil bir qabın içinə əti ıslatdığınız zaman, yani o qabın içində 2-3 yemək qaşığı sirkə, ağ sirkə ola bilər, alma sirkəsi ola bilər, heç fərq eləməz. Üzüm sirkəsi ola bilər, heç fərq eləməz. Yəni oradakı olanı bütün qanı çıxardır və pis qoxu, ətdən olan pis qoxu gəlmir heç bir zaman və eyni qaydada da toyuqda da eyni şeydir. Yəni onun içində olan qoxu dərhal çıxır, gedir və siz çox ləzzətli bir toyuğun dadı gələcək bir şəkildə toyuq əti yeyirsiniz. Və bu cür eləsəz, mənim kimi eləsəz, əlbəttə ki, bəzi insanlar var, dərhal o qoxunu hiss eləyib və o qoxu onu da narahat eləməyə başlayır. Siz də bu yöntəmdən istifadə edin və inanın mənə ki, heç bir qoxu sizi narahat eləməyəcək. Artıq yavaş-yavaş burada tərəvəzlər qovrulur, bunların altını bağlayıram. Görürsünüz, burada toyuqlar da yavaş-yavaş bişməyə başladı və biz artıq ingredientləri yavaş-yavaş hazırlamağa başlayaq. 3-4 ədəd kök götürürəm. Bu şəkildə halqa-halqa doğrayırıq bunları. Yəni, burada sərbəstsiz, istədiyiniz şəkildə doğraya bilərsiniz. Mən bu cür doğrayacağım ki, yeməyi də çox gözəl görsənəcək. Biz aşbazlarda peşəkar bir xəstəlik var. Yəni biz bu cür şeyləri atmırıq heç bir zaman. İstər kartofun qabığı olsun, istər kökün qabığı olsun, istər kökün arxa hissələri olsun, yəni bu cür alt hissələri olsun, kökləri olsun. Biz bu yerləri heç vaxt atmırıq. Yəni soğanın qabığı dahi, yəni göyərtinin kökü dahi heç bir şey atmırıq, onları toplayır və onlardan çox gözəl soslar hazırlayır mətbəxdə. Yəni bu sirri də sizə açmış olum. Əgər kim ki peşəkar mətbəxi bilmir, bilsin ki siz yediyiniz o çox gözəl qəhvəyi rəngdə soslar var, məsələn ətin yanında verilən qreyvi sos falan. Yəni bu cür qidalardan hazırlanır. Yəni biz heç bir şey atmağın tərəfdarı deyilik. Onun üçün əgər ki sizdə də çox evdə yığılırsa, onun əlbəttə ki hazırlama yöntəmi var, çox gözəl uzun prosesdir əlbəttə ki, çox gözəl və məşəkkətli və uzun bir prosesdir. Amma sonu da bilirsiniz ki, çox ləzzətlidir. Kim ki restoranlarda bu sosları yiyibsə, bilir nədən danışıram mən. Çox ləzzətli soslar alınır. Onun üçün biz bu yerləri atmırıq, yığırıq, daha sonra sosla dəyərləndiririk. Tam da bu qədər kök kifayət edəcək bəsimizdir. Və sıra gəldi, çatdı kartofa. Kartofu da yenə də iri bir şəkildə doğramıram. Bu cür bozartmada bilirsiniz ki, kartof iri olur. Amma xaşlamada biraz daha xırda eləyəcəm. Kartofumuz da hazır, kök də hazır. Artıq toyuqlar da burada yavaş-yavaş bişməyə başlayır. Görürsünüz, bir burun ben bunun suyunu attığıma baxmayaraq yenə də kəfi çıxır, suyunu süzək. Suyunu tam-tamına süzdüm. Qoyuram ocağın üstünə, altında bir balaca suyumuz qaldı. Onu da əlbəttə ki, yeməyimizdə dəyərləndirəcəyik. Amma ilk öncə nə edirik? Buradakı qovurduğumuz tərəvəzin içinə bir balaca da kərəyağı əlavə edeyim və bir yemək qaşığı un əlavə edeyim ki, bulyonu mənim istədiyim kimi bir balaca belə tünt olsun və ağır olsun. Yəni un burada əla bir effekt göstərəcək. Çox yox. Bir dolu olmayan yemək qaşığı kifayət edəcək. Görürsünüz, bunu əlavə elədim və yaxşıca qovururuq, qarışdırırıq bizim tərəvəzlə birlikdə. Altını bir balaca çoxaldıram. Bəlkə proses sizə bir balaca uzun gəlir, amma çox asan bir yeməkdir əslində. Bir neçə ingredientə, yəni bir neçə məhsula, bir neçə ərzaqa çox gözəl və bol bərəkətli bir yemək çıxır ortaya əslində. Əla. Artıq hazırladığımız qovurma hazırdır. Biraz duzunu da istiotunu vuraq. Üç
3-4 çimdik duz və əlbəttə ki, qarabiber. Bu arada bulyona heç bir şey vurmamışam, nə duz, nə istiyot, heç bir şey vurmamışdım bişirdiyimiz zaman. Bütün duzumu, istiyotumu əlavə elədim tərəvəzin içinə. Altını tam olaraq bağlayıram və bu tərəvəzləri də göndərirəm toyuqların yanına bu şəkildə. Tava ilə bir işimiz qalmadı və az öncə istifadə elədiyimiz bulyonu da əlavə edirik bunun içinə. Görürsünüz, rəng dərhal dəyişdi. Çox gözəl bir rəng əldə elədik. Ən sevdiyim. Və doğradığımız ingredientləri də göndəririk xaşlamanın içinə. Kartofumuzu da, kökümüzü də. Hamısını bıraxırıq suyun içinə. Ki bütün ərzaqlar yavaş-yavaş vam alovda bişə-bişə ləzzətlər qarışsın bir-birinə. Bu cür qarışdırırıq. Əlbəttə ki, suyun dadına baxırıq, duzuna, istiyotuna. Bu məqam artıq baxa bilərik. Əgər ki, azdırsa duz deyə bilərsiniz, istiyot deyə bilərsiniz. Bəli, biraz duzumuzu əlavə eləyək. Qapağını da bağlayıram. Vam alovda, yavaş-yavaş burada, orta alovda haşlamamız başlayacaq. Haşlanmağı əlbəttə ki, biz də keçək bir digər yeməyimizə. Öncədən dediyim kimi salamlı, yaxşıca kartoflu, parmezanlı çox gözəl bir qraten olacaq. Toyuq salamisindən istifadə edəcəm. Bu cür artıq hazır doğranmış toyuq salamiləri tapdım. Dedim ya, bundan mütləq çox gözəl bir qraten olacaq və bu cür bir salamilər var. Bunlar artıq yanımdadır. Belə bir qəlibdə hazırlayacağım. Kartofları da yanıma qoyum və ilk başlamadan sobamızı açaq. Gətirək aşağı yuxarı 160 dərəcəyə. Alt üst. 160 dərəcə sobamız isinənə qədər biz qəlibimiz yanımızda, salami yanımızda, parmezan pendiri var, qaymaq var. Bunları yavaş-yavaş hazırlığına başlayaq. Kartofları bu cür yuvarlaq orta qalınlığında doğrayıram, qəlbə yerləşəcək şəkildə. Qraten bilirsiniz ki, ümumiyyətlə lay-lay südün içində peynirli, bişən bir şeydir əslində. Qaymaqlı olur, yəni peynirli olur, fərqli-fərqli qraten şəkilləri var. Mən bugün bunu salami ilə hazırlayacağım və çox ləzzətli olacaq. Kartofları doğradıq, göndəririk suya. Xüsusən də əgər təzə kartof istifadə eləmək istəyirsinizsə ki, istifadə edə bilərsiniz, qabıqlı da istifadə edə bilərsiniz, çox ləzzətli olacaq. Kartofları suya göndərirəm ki, içindəki nişasta biraz da yuyulsun, suya qarışsın, getsin. Qəlbimizi gətirir yanımıza, burada qaymağımız var, parmezan pendirimiz var, bunları da yanıma qoyuram. Əlbəttə ki, köməkçi qaşıqlar. 2 ədəd köməkçi qaşıq. İlk öncə başlayırıq parmezan pendirindən. Qəlbimizin dibinə parmezan pendirindən əlavə edirik. Çox yox, gördüyünüz kimi qaşığın ucunda. Xüsusi bir ləzzət qatacaq bizim hazırladığımız qarnirə. Başlayırıq sırasıyla həm kartofdan, həm salamidan qat-qat yığmağa. İlk öncə boyuna görə baxırıq hansı yerləşirsə, onlardan istifadə edirik ki, qəlbimizə yerləşsin. Xüsusən də kartof seçəndə də elə seçin ki, əgər qəlbdə hazırlayacaqsınızsa, mənim kimi içinə yerləşsin. Görürsünüz, əlimdən də sıxıram. Ki tam dibə yatsın.
Bir iki sıra yığdıq, sıra gəldi, çatdı. Bu cür bir krem qaymaq var. Çox yağlı olmayan. Əlavə edirik hər bir qəlbin içinə bir yemək qaşığı. Gördüyünüz kimi çox duzlamadım, istiotlamadım. Ən son bir balaca qarabiber vuracağım. O da niyə görə? Çünki salami və peynir özü duzludur. Çox da duzlu olmağını istəmirəm. Sonuncu qatımızı da biraz parmezan əlavə edirik hər bir hazırladığımız qratinin üzərinə. Gördüyünüz kimi biraz bol ki parmezan əriyib bütün hazırladığımız kartofla ingredientlərin üzərinə yayılsın. Və xüsusi bir ləzzət qatsın. Sıra gəldi, çatdı, biraz qarabiber vurub. Bunu göndərməyə sobaya. Bir neçə dənə qəlbiniz varsa, yəni bu cür eləyə bilərsiniz və yaxud da lay-lay bir böyük qabın içində də eləyə bilərsiniz. Mən bu cür elədim, istədim qəşəng gözüksün. Yəni bunu artıq göndəririk sobaya. Təxminən bir 20-25 dəqiqəlik. Qarnirimiz orada bişənə qədər biz əlbəttə ki, boş dayanmayaq, sonuncu yeməyimizə başlaya bilərik. O da bilirsiniz ki, şnitseldir. Sosun ingredientləri hələlik dursun orada, biz başlayaq şnitselin özündən. Şnitsel üçün əlbəttə ki, öncədən un və çörək qırıntısı hazırlamışam və başlayaq toyuğun özündən. Yumurta da buradadır, sadəcə olaraq çalxalamaq qaldı. Toyuq döşətlərini götürdüm. Gördüyünüz kimi bu cür toyuq döşətlərdə artıq hissələrini kəsib bir kənara qoyuruq. Yəni, çünki bunları istifadə eləməyəcəyik. Tam ortadan bu şəkildə döşətlərin kəsirik, amma bu cür kəsirik ki, tam olaraq yarmırıq. Yəni, bu cür kəsiklər də eləyirəm ki, həm biraz açılsın. Döyə də bilərsiniz, mən döyməyi xoşlamıram, porsiyam diri-diri olsun, bir balaca iri olsun şnitsel ki, içi də həm yumuşaq çıxır o zaman, həm çox daha ləzzətli olur. Bu cür, yəni boy mənə tam olaraq yetərli olur və digər döşətlərində eyni qaydada artıqlarını kəsirik, kənara qoyuruq. Onları farşda istifadə edə bilərsiniz, kotletdə istifadə edə bilərsiniz. Yəni bizim şnitselimiz əgər gözəl gözükməsini istəyirsinizsə, yəni yanlarını kəsin, qoyun bir qırağa, bu cür ortasını görürsünüz kəsirik, tam deyil. Yarıya qədər gəlir, əlimizlə açırıq bu cür və yarılmasın deyə bu cür açdıqdan sonra görürsünüz, tam çox gözəl boyuna görə ləzzətli şnitsellər alınacaq. Bu cür kəsiklər eləyirik. Yenə də üzdən çox dərindən deyil. Görürsünüz, ikincisini də hazır elədik və sıra gəldi sonuncusuna. Bilməyənlər üçün deyim ki, şnitsel bilirsiniz ki, ümumiyyətlə Almaniyadan gələn, yəni Almaniyada xüsusi populyar olan bir yeməkdir. Mənşəy hardan gəlir? Xüsusən də məncə, yəni o tərəflərdən Avropa yeməyidir. Amma bilirsiniz ki, Rusiyada, ümumiyyətlə MDB-də çox yaygın yeməkdir və hər dünya, hər bir yerində artıq hazırlanır və çox da sevdiyim yeməklərdən biridir. Artıq toyuq döşətlərini gördüyünüz kimi bu cür doğradıq, duzlayırıq, istiotlayırıq. Qoyuruq, bir balıcı kənarda dursun, ta ki biz yumurtasını, çörək qırıntısını, ununu hazırlayana qədər. Duzumuzu bu cür hər iki tərəfə vururuq. Bugün maraqlı şnitsel hazırlayacaq, alışdığımız kimi deyil, biraz fərqli formada hazırlayacaq. Onu da fərqli qılan nədir? Əlbəttə ki, onun üçün hazırlanan bir sos.
pomidorlu peynirli bir sos hazırlayacağım onun için. Eminim ki beğeneceksiniz. Bir süsküm yetler. Nite kuru yemekti. Kızarıp hazırlanan bir yemekti. Ama bu sos onu elə sulu eləyəcək, elə ləzzətli eləyəcək. Təsəvvür eləyə bilmirsiniz. Əla, toyuq döşətləri hazırdır. Ortalığı təmizlədik, gördüyünüz kimi döşətlər də artıq hazırdır. Belə bir çəngəl götürürük və bu yumurtaları yaxşıca dağıdırıq. Əllərinizi batırmaq istəmirsinizsə, bir cüt əlcək götürün yanınıza. Çünki hal-hazırdakı proses bir balaca sizin əlinizi batıracaq. Əla, yumurtanı yaxşıca dağıtdıq, gördüyünüz kimi. Tam istədiyim kimi oldu. Qoyaq hamısını yanımıza, unumuzu, sırayla yumurtamızı və çörək qırıntımızı öncədən hazırladığımız. Toyuğumuz da buradadır. Hazırladığımız bir cüt əlcəyimizi taxırıq. Şnitsellərimizi də yanımıza qoyduq. Burada lezonumuz hazırdır. İlk öncə batırdıq una, duzladıq, istiyotladıq yaxşıca. Bəh, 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 bol unlayırıq. Ondan sonra göndəririk yumurtanın içinə. Əlbəttə ki, əlcəkləri də taxdıq ki, əllərimiz batmasın. Və göndəririk çörək qırıntısının içinə. Hər bir tərəfdən yaxşıca. Əla. Ondan sonra yenə də yumurtanın içinə və yenə də çörək qırıntısının içinə. Gördüyünüz kimi iki dəfə ki, çıtır-çıtır, xırt-xırtlı, ləzzətli olsun. Artıq çörək üzərindən çırpırıq və ikinci döşətmə keçirik. Şnitselimizi yaxşıca unladıq. Eyni qaydada yenə də göndəririk yumurtanın içinə. Ondan sonra göndəririk yenə də çörək qırıntısının içinə. Şnitsellərimizin panirovkası hazırdır. Tavamızı da artıq hazırladı. Altını da açıram, orta alovda alıram. Gördüyünüz kimi tavanın içində yağlı kağız var, yəni bişirmə kağızı var. O da o deməkdir ki, bizim şnitsellər qızarınca yağı sıçratmayacaq. Və bol yağda qızartmayacağım. Bir balaca yağı gördüyünüz kimi ortadan elədim. Və artıq sobadakı ingredientləri də yoxlamağın vaxtı gəldi, çatdı. Yox, bir balaca sərtdir. Təxminən bir 15 dəqiqə keçdi, bir balaca sərtdi, bir az da qoyum içərdə dursun. Bir 5 dəqiqəsi də var. Buna qədər də yağımız artıq burada isindi, tam istədiyim kimi oldu. Yavaş-yavaş şnitselləri qızartmağın vaxtı gəldi, çatdı. Şnitsellərimiz burada qızarana qədər mən boş dayanmayım, sosunu hazırlayayım. Sosu da sobaya girəcək bu arada. İki ingredient kifayət eləyəcək, pomidor və pendir. Bu qədər asan bir sos olacaq. Pendir istəsəz mozzarella pendirindən istifadə edə bilərsiniz. İstəsəz kaşar pendirindən istifadə edə bilərsiniz. Mən mozzarella pendirindən istifadə edirəm. Biraz duz, biraz kəkiyotub, bir balaca da istiyot, yəni qara bibər mənə kifayət eləyəcək. Neynirik? Burada doğranmış pomidorumuz var. Yəni belə bir qaşıqla və belə bir qabla öncədən hazırlıq eləyirik və pomidorumuzu boşaldırıq qabın içinə. Bu cür görürsünüz, sulu-sulu yayıram hər bir tərəfinə. Öf, öf, öf. Burada təxminən bir 10 dənə pomidor var iri boyda. Tamamını boşaldırıq. Qabla bir işimiz qalmadı. Duzumuzu əlavə edirik.
Biraz bol. Şnitzelimiz artık yavaş yavaş sesini çıxartmağa başladı. İstiyor. Ve elbette ki pomidor yemeklerinde çok sevdiğim kekiyotu. Kekiyotu karıştırmağı çok sevirəm. Əlavə edirik yemeğimize. Sousumuza. Ve elbette ki üzerine de bu cür bir mozzarella veya kaşar peynirini əlavə edirəm. Yanandırım sizi ki, en sevdiğim yöntemlerden biri deyən şniteli hazırladığımda. Çok güzel alınır. Bu güzelliği de gönderirim sobaya, diğer garnirların yanına. Şnitsellerimiz yavaş yavaş kızarır. Artık haşlamamız hazır. Şnitsellerimiz her iki taraftan kızarttığı yaxşı çıtır çıtır elədiyi sosumuz içeride, garnirimiz de içeride. Sıra geldi çatdı. Şnitselde bir balca sobaya gönderim ki içi de geçencene pişsin ve süfremizi düzmeye. Yadında mı öten günler hem çoğalır hem azalır. İçimizde, alnımızda, o illerden izler kalır. Gelesizim keçerleri, ya da salak döne döne, öten güne. Əziz dostlar, ve artık geldik bugünkü verilişimizin de sonuna ve tabii ki önümde düzülen lezzetli görsənən yemeklerin dadımına. İlk bismillah deyirəm, başlayıram haşlamadan. Çok güzel uyumlu bir menü hazırladım. Haşlama da tam istediğim kimi oldu. Yani hem pəhrizdə tutanlar bunu yiyebilir çünkü çok lezzetlidir. Görselinden artık bellidir çünkü bilirsiniz ki dadına da baktım, bir balaca duzuna, istiyotuna. İlk önce suyuna bakarak göreyim necə oldu. Suyu əla oldu. Tərəvəzlər de tam istediğim kimi pişdi. Mesela indi qoşulanlar için deyim ki, biz əvvəlcədən izleyenler bilir. Yenə də sizin için tekrar edeyim ki, toyuğu, ümumiyyətlə ət məhsulları, yani özümüz kəsməyəndə əlbəttə ki, dükkandan aldığımız zaman her zaman sirkəli suda bir balca saxlayıram. Saxladıqdan sonra yaxşıca yuyuruq, quruduruq, ondan sonra bişirirəm, qızardıram və yaxud da fərqli bir işləmdən keçirdirəm. Belə də ət həm çox daha ləzzətli olur, həm də bütün qanı çıxmış olur və o qoxu sizi əgər rahatsız edirsə, qoxusuz olur ki, bugün toyuğu da eyni şəkildə elədim. Həm bir dəfə suyunu qaynadım, attım, ikinci bulyonunu da hazırladım və çox da ləzzətli oldu. Tam istədiyim kimi oldu. Toyuğun da dadı çok güzel gelir dostlar. Bu geçen verilişlerin birinde kərpiç çörəyi hazırlamıştım ha. Onu yerime alım. Bu dəqiqə bunun suyuna böyle qəşəncədən bandırırsam, o çörəyi yesem çok lezzetli olardı. Ve sıra geldi çatdı. Bizim şnitzelindən bu hazırladığımız gratena. İlk önce gratenden bir balaca götürəyim. Bəh, bəh, bəh. Tam attığıyla beraber. Ve şnitzeli de. En son gördüğünüz necə ləzzetli bir sos gəzdirdim üzerine. Of, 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 of. Görsələ bakın dostlar. İnanılmaz gözəl görsənir. Bizi izleyenler bilir ki, bu cür fast food yemeklerini ümumiyyətlə çok sevirəm. Xüsusən də şnitzeli de fast food'a yaxın olan bir yemeydi. Və bu cür bir sosla pomidoru qəşəycənə düzdüm qabın içinə. Eğer ki siz daha önce bu cür bir yöntem görməmişsiniz, sizin ağlınızda olsun. Yani bu qabların her birisi sobaya girə biləcək şəkildədir. Onun için hələ birbaşa qabın içinə pomidor sosumuzu, duzumuzu, istiyotumuzu, kəkiyotumuzu vurduq, peynir üzərinə qoyduq. Sobada yaxşıca bir qabıq bağladı. En son hazırladığım şnitzelin üzərinə birbaşa boşaltdım o sosu, gördüyünüz kimi çox ləzzətli görsənir və baxa görə dalı necədir. Bir sözlə möhtəşəm. Qratını da
toyuq sələmisi ilə hazırladım. Əlbəttə ki, parmezanı, kartofu. Baxaq görək qarnirimiz nə vəziyyətdədir. Parmezan əməlli başlı qabıq bağladı üzərində və çox da ləzzətli oldu. Mükəmməl. Görürsünüz necə toyuq rahat kəsdir. Mənim sizə elə demək istədiyim də budur. Mən hər zaman şnitzel hazırladığım zaman çalışıram, toyuğu bir balaca qalın tutum. Qalın tutduğunuz zaman qorxmayın. Bir balaca tavada qızartdıqdan sonra qabıq ki bağladı, atın sobaya. Sobada istəsəz ki çıtır qalsın, atın onu ızqaranın üstünə. Sobada da biraz pişsin, içi də pişəcək, çox da ləzzətli olacaq. Hər şey ləzzətlidir bu yeməyin əlbəttə ki. Və günün bombası əlbəttə ki marshmallow şirniyyatı bir balaca istidə qaldığı üçün biraz üzərindəki o pudra şəkərlə nişasta getdi. Ən son nə edim dostlar? Çıxartdım, kənarlarını yaxşıca ayırdım. Ondan sonra bu isti pürmüz vasitəsilə onları dibindən ayırdım. Yəni isti bir dəsmal da istifadə edə bilərsiniz, biraz istidə bilərsiniz ki altı ayrılsın. Ondan sonra yaxşıca 2 qaşıq pudra şəkər, yəni şəkər kirşanı və bir yemək qaşığı nişasta qarışdırdım və bunların hamısını onun içində buladım. Çox gözəl bir marshmallow alındı gördüyünüz kimi. İndi üstündə biraz dediyim kimi ortaq temperatura baxın. Yəni sizə göstərim ki necə tərpənir. Səhərdəndən bu qalıb, həm bunun şəkli çəkilib, həm videosu çəkilib. Yəni çox gözəl qalıb dostlar. Yəni istidə gördüyünüz kimi səhərdəndən qalan bir marshmallow həm şəklini itirməyib, həm də baxın görün dadı necədir. Dostlar, vişnə suyu əlavə elədim. Həqiqətən vişnə suyu buna bir balaca turşuluq verdi, şirini öz yerində, dadı çox möhtəşəmdir. Xüsusən də bu marshmallow-un doxusu var ha. Yəni yeyirsən, adamın ağzında jile kimi qalır. Çox gözəl alınıb. Siz də bişirin, uşaqlarınızla paylaşın, əminəm ki, çox bəyənəcəklər. Mən bəyəndim. Bu reseptləri yenə də sizlər üçün hər zaman olduğu kimi sevgimi qataraq mən Ramin Şef hazırladım. Gələn həftəyə dək sizlərlə sağollaşıram. Uca Allah sizləri qorusun, ruzi bərəkətiniz bol olsun. Yadında mı ötən günlər, qəm çoxalıb, ön azabıb, üzümüzdə, alnımızda, o illərdən izlər qalıb. Gələs izim keçərləri yada salar.